Hava qaralar qaralmaz. Böyükdən kiçiyə paytaxt sakinlərinin istirahat üçün üst tutduğu məkanlardan biri də qış parkıdır. Kimi zibil vedrələrinin üzərində nər taxtasını qoyaraq nər oynayır, kimisi də ailəsi ilə bərabər yürüş edir. Ancaq parkda istirahat edənlərlə söhbət etdiyimiz zaman insanların parkın mövcud durumundan giləyləndiyinin şahid oldu. Sakinlər parka daxil olmaq üçün quraşdırılmış eskalatorların işləməməsindən giləylənirlər. Hazırda biz qış parkı ərazisindəyik. Parkın ərazisində giriş hissəsində quraşdırılmış eskalatorların heç biri işləmədiyindən bu isə sakinlərin haqlı şəkildə narazılığına səbəb olub. Sakinlərin sözlərinə görə eskalatorların işləməməsi səbəbindən bəzən insanlar parka avtomobil yolunun hərəkət hissəsindən keçərək gəlirlər. Bu da çox zaman xoşagəlməz hadisələri qaçılmaz edir. Burada məsələ belədir. Bu keçikləri tikiblər, amma onlar işləmirlər. Eskalator işləmir. Bu boyda şeylər davam ediblər, keçmək mümkün deyil. Neçə vaxtı bu bağı açıblar, biraz işlədi eskalator, ondan sonra işləmədi. Heç kim baxan yoxdur, soruşursan yolu belə keçir, qaranlıqdır orada. Hamilə qadınlar, balaca yaş, az yaşlı uşağı olan qadınlar eskalator işləmədiyi üçün pilakanlardan çıxmağa məcbur olurlar və maşın yolunu keçdikləri üçün bu da onların həyatlarını təhlükəyə atır. Sonra az yaşlı uşaqlar da bundan istifadə eləmək yerinə o yolu keçəndə istəsinməz onların da həyat təhlükəyə girir. İşləməsə də nəyə düzəldir, nəyə qoyubdur bunu, nəyə görə qoyubdur? Qoca arvaqdır, kaleskayla, uşaqla gəlir. Bir də görsən uşaqla gəlir, aşağıdan uşağı kaleskada götürürük, özümüz kömək edib yuxarı çıxardırıq. Ya götürüb aşağı turduk. Yoluna keçəndə uşaqdır da, balaca, kaleskada. Olmur axı, özümüz kömək edib keçirdirik o tərəfə. Müsahibim Yusif Day da bu parkın daimi sakinlərindəndir. Onun sözlərinə görə, axşam düşər düşməz qızını da götürüb, üst tutduğu yeganə məkan məhz buradır. Məncə 70 yaşım var. İstiqad işləmir, yolu keçirəm belə, maşın zadı vurub eləyir. Qızımla gələn parkın içində otururam, qızım da diyariz xəstəsidir, yeriyə bilmir, o da yeri düşə bilmir. Gəlin burada dominoda, nətaqdadan vaxtımızı keçirdirik. Pensioner adam nətər olar qadın alımsa. İndi burada 7-8 aydır bu etikvator işləmir. Nə bura işləyir, nə o tərəf işləyir, nə o provanı yanı işləyir. Heç tərəf apşı var, bunların heç adı işləmir. Yusif dayı deyir ki, bir əzab əziyyətlə parka gəlib yorulub suzdasan vay hal. Bu parkın içində 3-4 dənə yerə krant qoysunlar. Əlimizi yuməyə, su içməyə. Uşaqdır da, baba, zaman uşaqlardır. Pullar başa yoxdur gedib almağa. Bir dənə krant da Allahın suyudur da, qurban olum. Qoysunlar ki, zahama qoy, su içsin. Məsələdən xəbərdar olub, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxladıq. Agentliyin sözcüsü Anar Nəcəfli isə bildirdi ki, sözü gedən ərazidəki piyada keçidləri agentliyin balansında deyil. Qeyd edim ki, söz gedən ərazidə yerləşən keçidlər Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin balansında deyil. Bizim balansda Bakı şəhəri üzrə 113 yeraltı və yerüstü piyada keçidi var. Hardasa 200-ə yaxın həmin keçidlərin eskalatorları var və həmin eskalatorlardan hal-hazırda cəmi ikisi Su idmanı kompleksinin və Dövlət Bayrağı Meydanının yaxınlığında yerləşən yeraltı piyada keçidlərində işləmir. Orada dartı zəncirləri sıradan çıxdığı üçün xaricdən sifariş verilib. Bilirsiniz ki, eskalatorlar, nə də ki onların ehtiyat hissələri ölkəmizdə istehsal olunmur. 2020-ci ilin yanvar-avqust ayları ərzində 150-dən çox eskalatorun təmiri tərəfimizdən təmin olunub və işlək vəziyyətə salınıb. Hər halda bizim işimiz problemi işıqlandırmaqdır. Ümid edək ki, əraziyə cavabdeh qurum vəziyyətdən xəbərdar olub, tezliklə mövcud problemləri aradan qaldırar. Vüqar Ağayev, Tapdıq Afətoğlu, Baku TV.